Salam əziz və dəyərli izləyicilər. Bu gün isə Yasamal rayonu Qismət Şadlıq yanında Jasmin Park yaşayış kompleksində super qiymətli bir mənzil təklif edəcəm. Mənzilimiz tək şəxsiyyət vəsiqəsi, iş yeri arayış tələb olmadan əldə edə bilərsiniz. Mənzilin ilk ödənişi və aylığı sonunda bildirəcəm. İzləmədə qalın. Keçək mənzilin birinci mətbəx hissəsinə. Girişdə bizi mətbəx hissə qarşılayır. Gözəl bir keyfiyyətli materiallarla mətbəx mebeli yığılmışdır və gördüyünüz bu kermə qranit hissə keyfiyyətli mallarla işlənibdir, materiallarla. Burada isti poldur. Mənzilin isti sistemi kombidir və mətbəx hissədə isti polla təchiz olunubdur. Həmçinin sanuzel hissə. Mənzilin burada balkondan bir eyvanı mövcuddur. Gördüyünüz kimi mənzilin ümumi 3 eyvanı mövcuddur. Sürətli formada mənzilini təqdim edəcəm sizə. Və mənzilin mətbəx hissəsindən çıxanda orada bizi hol qarşılayır. Gördüyünüz kimi orada isti poldur. Keçək mənzilin digər otaqlarına tanış olaq. Mənzilimiz qanuni 3 otaq 129.7 kvadratdır. Gördüyünüz kimi bura mənzilin zal hissəsidir. Tam təmir olunubdur. İstiliyi qoyulub yerləşdiribdir. Bura mənzilimizin zal hissəsidir. 129.7 kvadrat qanuni 3 otaqdır. Və burada da bir öz eyvanı mövcuddur. Gördüyünüz kimi mənzilimizin zal hissəsində olan eyvanıdır. Uzun bir eyvana sahibdir. Gələcəkdə də bura bağlanıb mənzilə qatıla bilər və ya ki, plastikdən yığıla bilər. Keçək mənzilin digər yataq otaqlarına. Mənzilin birinci yataq otağı. Bura valideyn yataq otağı kimi göstərib. Buyurun. Burada gözəl bir əşyaların təchiz olunubdur və geyim və ləvazimatlar üçün qardırob yığılmışdır. Mənzilimizin birinci yataq otağıdır və buradan da öz eyvanı mövcuddur. Mənzilin ümumi 3 eyvanı var. Mənzilə tək şəxsiyyət vəsiqəsi ilə iş yeri arayış tələb olunmadan əldə etmək mümkündür. Bura mənzilimizin ikinci yataq otağı. Gördüyünüz kimi. Mənzilin isti sistemi kombidir və göstərdiyim hissələrdə isti döşəmə təchiz olunubdur. KM Grantdan yüksək keyfiyyətli materiallardan istifadə olunubdur. Keçək mənzilin sanuzel hissəsinə. Bu hissə boşluqda isə lazım olacaq gələcəkdə qardiroblar, geyim dolabları yığıla bilər. Keçək mənzilimizin sanuzel hissəsinə. Bura mənzilimizin sanuzel hissəsidir. Tam təmir olunubdur, aksesuarlar təchiz olunubdur. Gördüyünüz kimi mənzilimizin sanuzel hissəsi. Və yenidən qayıdırıq mənzilimizin hol hissəsinə. İlk olaraq göstərdiyim kimi bu kermə qranit hissə də isti poldur, döşəmənin təchiz olunubdur. Paltarlar və ləvazimatlar üçün də gözəl bir qardırob yığılmışdı. Mənzilimizin giriş qapısıdır. Mənzilimiz Yasamal rayonu Qismət Şadlıq Sarayının yanında iş yeri arayış tələb olunmayan tək şəxsiyyət vəsiqəsinə əldə edə bilərsiniz. Mənzilin ilk ödənişi 32 min manatdır, aylıq ödənişi 2778 manatdır 20 il ərzində. Ətraflı məlumat üçün nömrə ilə əlaqə saxlayın.